Aprelin 27-sindən Asan Xidmət və Asan Kommunal Mərkəzlərində vətəndaşların qəbulu, Asan Xidmət mobil tətbiqi, asan.gov.az saytı və 108 çağrı mərkəzi vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilir. Asan Xidməti Mətbuat Xidmətinin rəhbəri Elnur Niftəliyevin Xəzər xəbərə verdiyi məlumata görə, ötən gün vətəndaşlar tərəfindən ümumilikdə 12.458 onlayn növbə götürülüb. Bunlardan 8.827-si mərkəzlərə gələrək xidmətlər istifadə edib. 3631-i növbə alıb, lakin xidmət üçün mərkəzə gəlməyib. Onlayn növbə almaqla xidmətlərdən istifadə edən vətəndaşların 3883 nəfəri təyin olunmuş vaxtdan təxminən 2 saat öncə mərkəzə gəlib. 497 vətəndaş isə təyin olunmuş vaxtdan gec gəlib. Vətəndaşlar təyin edilmiş növbə vaxtının bitməsindən ən tez 30 dəqiqə ərzində mərkəzdə ola bilərlər. Daha tez gələn vətəndaşlar mərkəzlərə buraxılmayacaqlar. Eyni zamanda növbə vaxtının bitməsindən ən çox 10 dəqiqə gec gələn vətəndaşların onlayn növbələri ləğv ediləcəkdir. Maskadan istifadə etməyən vətəndaşlar mərkəzə buraxılmayacaqlar mərkəzlərə və xahiş olunur ki, Asan Xidmət mobil tətbiqində növbə götürmüş, lakin hər hansı səbəbdən mərkəzə gələ bilməyən vətəndaşlar növbədən imtina etsinlər.